Təvəmmili keçək 21-ci çalışmamıza, nömrə 21. Sadələşdirin A bəndində x-in üstündə 1/2 vuraq kök altında 6-cı dərəcədən x vuraq kök altında 3-cü dərəcədən x. Hər birini kəsr üstü qüvvətə çevirib hesablayacam. x üstü 1/2 vuraq x-in üstü 1/6 vuraq x-in üstü 1/3. Əsaslar eyni olub vurularkən qüvvət üstlər toplanır. X-in üstü 2-də 1, üstə gəl 6-da 1, üstə gəl 3-də 1. Ortak məxrəcə gətirirəm. 6-da 3, 6-da 1, 6-da 2. Bizə verir x-in üstündə 6-da 4, 6-la 6. 6-da 6. 6, 6, o da 1 deməkdir. X üstü 1. X üstü 1 də onsuz da bizə x verir. beraber x. Bu 21. çarşmanın birincisi. İndi keçek B variantına. senin üstü sıfır tam onda 4 vurak. Kökte 5. dərəcədən C bölək kökte C. Yenə hər birini kəsr üstü qüvvətə çevirib işləyə bilərik, daha rahat gələr. 0.4-ü 0.4 2-yə də ixtisar eləsək 5də 2 kimi yaza bilərik. C-nin üstündə 5də 2. Vuraq C-nin üstündə 1/5 bölək C-nin üstündə 1/2. Əsaslar eyni olduğu vurularkən surətdə qüvvət üstlər toplanacaq. 5də 2 + 1/5 sin üstü 1/2 bərabərdir sin üstündə 5/3 sinin üstündə 5/3 bölək sinin üstündə 1/2 əsaslar eyni olub bölünərkən qüvvət üstlər çıxılır 5/3 - 1/2 ortaq məxrəcə gətirsək sinin üstündə 10/6 - 10.5 sinüs 0.1 oldu bu şəkildə. Onu da kök altında 10-cu dərəcədən sin kimi də yazmaq mümkündür. Hansı formada istəyirsinizsə saxlaya bilərsiniz. Səf deyil. İndi isə keçək C bəndinə. C bəndində sürətdə böyük bir kök var kök altında 3-cü dərəcədən x üstdə 1/2 vurraq kök altında 5-ci dərəcədən x kvadratı məxrəcdə isə x-in üstü -5/1 ən içəridəki kökdən başlayaraq sadələşdirək kök altında 3-cü dərəcədən x üstdə 1/2 vuraq x-in üstü 5də 2. Kəsri üstü qüvvətə çevirdim. X-in üstündə -5də 1 bərabərdir. Yenə kök 6 olduğu kimi qalır. Əsas eyni olduğuna görə üstlər toplanır. 1/2 + 5/2. Vələy x-in üstü -5də 1. Davam eləyirik. Ortaq məxrəcə gətirək 3-cü dərəcədən x-in üstü 10.5 üstə gələk 10.4. 10.5 üstə gələk 10.4 bölək x-in üstü -5/1. Kök altındə 3-cü dərəcədən x-in üstü 10.9 10.9 bölək x-in üstü -5/1. x üstdə 0.9-u bu şəkildə yaza bilərəm. Kök altında 3-cü dərəcədə qalır, kök altında 10-cu dərəcədən x üstdə 9 kimi. x üstdə -1/5. Kökün dərəcələri bir-birinə vurulur, kök altında 30-cu dərəcədən x üstdə 9 / x üstdə -1/5. Hesaplasaq 30-la 9 hər biri 3-ə ixtisar gedir. Kök altında 10-cu dərəcədən x üstdü 3 bölək x üstdü -1/5. Bunu da kök altında x-in üstü 10-da 3 kimi yaza bilərəm bölək x-in üstü -1/5 əsas də rein olub bölünəcəyin qüvvət üstər çıxılacaq 13 - -0.5 = x-in üstü ortaq məxrəcə gətirirəm 13 - -i vuranda müsbət 1.2 x üstü 1.5 x üstü 1/2 kökdə x kimi də yazmaq olar bunu Verə sadəcə x-in üstü 0.5 də qeyd eləmək olardı. 1/10-su da 0.5 idi. İndi isə keçək D variantına. D variantında yenə də surətdə böyük bir kök var. Kök altında 4-cü dərəcədən x üstü 6 da 1 vuraq kök altında 3-cü dərəcədən x kvadratı. Məxrəcdə isə x-in üstü -8/1. Yenə bayaqki sıldan istifadə edirik. Kök altında 4-cü dərəcədən x üstü 6/1. x üstü 6/1 vurax x üstü 3/2. x üstü -8/1 bərabərdir kök altında 4-cü dərəcədən x üstü 6/1-lə 3/2-ni toplayıram. -8/1 -də, də qalır. Kök altında 4-cü dərəcədən 6/1 üstə gələk, ortaq məxrəcə gətirsək 6/4 x üstü -8/1 bərabərdir. kök altında 4. dördüncü dereceden x üstü 6 da 5 mənf 8 de bir de olduğu için kalır bunu köke çevirirəm kök altında 4 kalır bunu içinde bir de köke çevirirəm 6. dereceden x üstü 5 bölək x üstü mənfi 8 de 1 Bərabərdir. dərəcələr bir-birinə vurulur. 24-cü dərəcədən x^5 / x^-1/8. Bunu da kəsr üstü qüvvətə çevirsəm 24/5 x-in üstündə / x-in üstündə -1/8. Əsaslar eyni olub bölünərkən qüvvət üstlər çıxılır. x^24/5 - (-1/8) bərabərdir. Mənfi mənfi vuranda müsbət eləyir. x üstdü 24də 5 üstə gələk. Ortak məxrəcə gətirəm 24də 3. x üstdü 24də 8, 8-ə də ixtisar getsə 1/3. Bunu da kök altı 3-cü dərəcədən x kimi də yazmaq mümkündür. İndi çəkək 22-ci çalışmamıza, nömrə 22. Sadələşdirin birinci. x üstdə 2-də 1 - 3 * 2 2x-in üstdə 2-də 1 üstə gələk 6x üstdə 2-də 1 6x^1/2 x^1/2-ni burdan 2x^1/2-ni mötərizə xaricinə çıxarsaq bu ifadə qalır. Burda da 3 qalır. Çıxarda bilərik. 2x^1/2-ni mötərizə xaricinə çıxardıraq. 2x^1/2-ə böləndə sadəcə bu mötərizənin içi qalır. x^1/2 - 3. Üstə gələn 2x^1/2-ə böləndə sadəcə 3 qalır bular 0 verdi bərabərdir 2x üstdə 1 vuraq x üstdə 1 2x-in üstdə 1 + 2-də 1 bizə verəcək 2x üstdə 1 yəni elə 2x yəni elə 2x bunu yazdık sonra keçək b variantına x^1/2 - y^1/2 vur x^1/2 + y^1/2 müxtəsər vurma düsturlarından kvadratlar fərqi düsturudur. Kvadratlar fərqi düsturunu da açarkən x^1/2-ni kvadratata yüksəldirik, bir də y^1/2-ni kvadratata yüksəldirik. 2-ni 2-də vura vuranda 1 eləyir. O da elə x - y deməkdir. İndi keçək C variantına. C variantı da bir düsturdur. y-nin üstü 1/3 - 1 vurax y-nin üstü 3/2 üstəgəl y-nin üstü 1/3 + 1. Bu müxtəsər vurma düsturlarından fərqin, daha doğrusu kublar fərqidir. Kublar fərqidir. Bu ifadənin kubu - bu ifadənin kubunu alacaq. Düstur da bu şəkildə idi. y üstü 1/3-in kubu - 1-in kubu Bunu sadələşdirəndə götürüb yazırdıq y ü 3d 1 - 1 bunun kvadratı bunu buna hasili bunun kvadratı görürsüz eyni şeydir. 3lər ixtiyar gedəcək y ü 1 - 1 y - 1 verir elə bizə. Bu düsturu 7-ci sinifdə keçmişik. Sadəcə kovlar şəklində olanı bu dərsinizə uyğunlaşdırdıq. İndi isə keçək 23-cü çalışmamıza, nömrə 23. Cəm şəklində göstərim. Burda aşağıda nümunə verib, müxtasar vurma düsturlarından istifadə eləyərək o şəkildə yazacağıq A bəndi. C-nin üstündə 4/3 üstə 2, C-nin üstündə 1/4 kvadratı - 4C = Lap gözəl. Cəmin kvadrat düsturundan istifadə edirik kvadrata yüksəldək. C-nin üstündə 4/3-ün kvadratı. + 2 * C-nin üstündə 4/3 * 2C-nin üstündə 4/1. A + B-nin kvadratı kimi açırıq. + 2C üstü 4/1-in kvadratı - 4C kvadrata yüksəldəndə 2 ilə 4 ixtisar gedir, 2 də 3 qalır. C-nin üstü 2 də 3. Üstə gələk. 2-ni 2-yə vuranda 4, 4-də 3-lə də, də 4-də 1-i toplayanda C-nin üstü 4-də 4, 4 edir, o da elə bizə 1 verir. Baxın, C üstü 4-də 3-ü, C üstü 4-də 1-ə vuranda 4-də 3-lə 4-də 1 toplanır. 4 də 4 eləyir. 4 də 4 də 1 deməkdir. C üstü 1 elə C-dir. Qısa yazdım, bir də çox uzatmadım. Üstə gələk. 2-nin kvadratı 4. C üstü 4 də 1-in kvadratı 2 ilə 4 ixtisar edin 1/2. 1/2 - 4C. 4C-lər getdi. Qaldı C üstü 2 də 3. C üstü 2 də 3. Üstte geley 4C üstü 2'de 1. Böyle bir ifade kaldı. İndi geçecek bir varyantına. Kökte X. Plus kökte Y. Çıkar. X üstü 4'te 1. Üstte geley Y üstü 4'te 1'in. kvadratı. Aha, kvadratıdır. Gəlin bunları da köklərdə yazaq. Kökdə x üstə gələk kökdə y - kök altda 4-cü dərəcədən x üstə gələk kökdə 4-cü dərəcədən y-nin kvadratı. Və indi bunu cəmin kvadratı kimi sadələşdirə bilərik. Kökdə x üstə gələk kökdə y - mötərizədə köklü altında 4-cü dərəcədən x-in kvadratı üstə gelə 2 vurax köklü altında 4-cü dərəcədən x vurax kökdə 4-cü dərəcədən y üstə gelə kökdə 4-cü dərəcədən y-nin kvadratı bərabərdir kökdə x üstə gelə kökdə y 2 ilə 4 ixtisar gedəndə burada 2-ci dərəcə qalır kökdə 2-ci dərəcədən x - 2 kök altında 4-cü dərəcədən bunlar da eyni kökün altında hasil kimi yaza bilərəm. - yenə 4-dən 2 ixtisar gedəndə burada 2 qalır. 2-ci dərəcədən y. x də getdi, y-lər getdi. Qaldı sadəcə bu ifadə. -2 kök altında 4-cü dərəcədən x y. İndi C bəndinə baxaq. C bəndində C-nin üstü 9 da 2 - 1 C-nin üstündə 9 da 4-ün kvadratı. Üstə gələk C-nin üstü yenə 9 da 2, 1-in 2-ci hasilinin əksi. Üstə gələk 1, belə 1-in kvadratıdır. Onda bu kublar fərqi düsturudur. Bir dənə vurağı var kənarda c^3də 2 + 1 = bu hissə bizə koblar fərqi düsturunu verir bunun kubu - bunun kubunu c^9də 2-nin kubu - 1-in kubu vuraq bu kənarda qalan c^3də 2 - daha doğrusu üstə gələk 1 Cuba yüksəldəndə 9-la 3-ü ixtisar gedir, məxrəc üstü 3 qalır, 3d2. C üstü 3d2 - 1. Vuraq C üstü 3d2 + 1. kvadratlar fərqi düsturudur. Birincinin kvadratı - ikincinin kvadratı alınacaq. C üstü 3d2-nin kvadratı - 1-in kvadratı. C üstü 3d4 - 1 alındı. kvadrata üssü elde edildi. İndi keçek 24. çalışmamıza nömrə 24. Vuruqlara ayrın. A bende. B üstü yelə. B üstü 2 1. B üstü 2-də 1. B'ni B üstü 1 yaza bilərəm. üstə gələk b üstdü 1/2. 1-i 2-də 2 kimi yaza bilərəm. b üstdü 2-də 2 + b üstdü 1/2. b üstdü 2-də 2-ni də b üstdü 1/2-in kvadratı kimi göstərmək olar uşaqlar. Surətə vursaq 2-də 2, 2-də 2-ni yenə 1 eləyir bizə. Bizə 1 verir. Dənan halda burada məxrəcləndə ixtisar eləsəniz də 1 verir. Sadəcə sizə rahat görünsün deyə ən sadə formaya salmağa çalışıram. Hər tərəfdən b üsdə 1/2 mötərizə xaricinə çıxarsaq, burada 2 dənə olduğuna görə kvadrat olduğuna görə bir dənəsi qalacaq + 1. İstəsək bunu kök şəklində yaza bilərik. kökdə b kökdə b + 1. Bu şəkildə də yazmaq mümkündür. Sonra keçək b variantına

- c ^ 1/3 bir. Bunu biraz daha sadələşdirə bilərik. Köklərlə yaza bilərik. Kök altı 3-cü dərəcədən a, köklü 3-cü dərəcədən b, köklü 3-cü dərəcədən c. Bu şəkildə yazmaq mümkündür. İndi isə keçək C variantına. C variantında C kvadratı - 3. Bunu kvadratlar fərqi kimi yaza bilərik. Sadəcə 3-ü çevirmək lazımdır. E, yazıram C kvadratı - 3 üstdü 1. 3 üstdü 1-i də 3 üstdü 1-in kvadratı kimi yaza bilərik. 3 üstdü 1-in kvadratı kimi. Yenə 2-yə vuran da 3 üstdü 1 qalacaq. Onda yaza bilərik C - 3^1/2 C+ 3^1/2 kvadratlar fərqi düsturunu tətbiq elədik. Bunu hətta belə də yazmaq olar. C - 3^0.5 C+ 3^0.5 Yəni iki şəkildə də yazsanız doğru alınar. D variantına baxaq. D variantında a-b. A da müsbətdir, b də müsbətdir. Şərtdə bu verilib. Bunu yazmaq üçün a-nı a, a üstdə 1-in kvadrat kimi yaza bilərik. Artıq bunlardan istifadə elədik də bayaqlar. Rahatlıqla yazıram. B-ni də b üstdə 1-in kvadrat kimi yaza bilərik. Bərabərdir. Kvadratlar fərqi düsturunu istifadə etsək a üstdə 1 - b üstdə 1 a^1/2 * b^1/2 Bunu 0.5 kimi də göstərmək olar, bu şəkildə də saxlamaq olar. Yəni yazsanız bu şəkildə səhv deyil. İndi e variantına baxaq. x^1/2 - 4 E variantı. x^2/1 - 4. x^2/1-i nəyisə kvadrat şəklində göstərirəm. Nəyisə kvadrat şəklində göstərmək üçün 1/2-ni 2-yə bölürəm, 1/4 eləyir. 1/4-ün kvadratı - 4^2-nin kvadratıdır. Kvadratlar fərqi düsturunu kimi yaza bilərəm. x^4/1 - 2 x^4/1 üstə gələk 2. İstəsəniz kök altında 4-ün yerinə x də yaza bilərsiniz bunu. Yəni problem yoxdur. O şəkildə yazsanız da cavab düzdür. F variantında x üstdə 1/3 və 8. x üstdə 1/3 və 8. Bunu ancaq kub kimi göstərə bilərik. 8 çünki kvadrat deyil, kubdur burada, amma bunlar kvadrat olduğuna görə kvadrat kimi göstərərdi x üstdü 1/3-ü nəyinsə kubuna çevirmək üçün dərəcəni 3-ə bölürəm. x üstdü 9/1-in kubu. 8 ilə 2-nin kubudur. Kublar cəmi düsturu alındı. Kublar cəmi düsturunu da sadələşdirək. x üstdü 9/1 + 2 birinci həddin kvadratı. x üstdü 9/1-in kvadratı da üsaldan 9/2 alınır. Üsurlar bir-birinə vurulur. 9^2 +- 1-ci həddin 2-ci həddə hasili 2x^9da 1 + 2-ci həddin kvadrat 2-nin kvadratı 4. Bu düsturu biz e, 7-ci sinifdə keçdiyimizə görə ümid eləyirəm ki, bilirsiniz və üstündən qısa keçirəm. Əgər yox yadınıza düşmürsə, 7-ci sinif kitabını internetdən yükləyin və ya özünüzdə varsa o şəkildə baxın. Qayda kitablarında da var müxtəsər bumad düsturlar. Mən sadəcə tətbiqini göstərdim. İndi keçək G variantına. G variantında x üstdü 3də 2 - 9. 9 3-ün kvadratı olduğuna görə bu ifadəni də kvadratda çevirirəm. Kvadratda çevirmək üçün 2-yə bölürəm. 3də 1-in kvadratı. Qayda vuranda yenə üstdə 2 eləyəcək. - 9-un yerinə də 3 kvadratı yaz x^(1/3) - 3 x^(1/3) + 3 Bunu da müxtəsər vurma düsturları şəklində göstərdim. Sonra keçək h variantına. H variantında y - 27. Burada y müsbət ədəddir. 27 kub olduğuna görə mən y-i də kuba çevirməliyəm. Kuba çevirmək üçün dərəcəsi yoxdursa dərəcəsinə 1 yazıram kub açılmək üçün 3-ə bölürəm dərəcəni. 3-də 1-in kubu kimi göstərərəm, vuran da yenə 1 eləyir. 27-ndə 3-ün kubu kimi göstərərəm. Kublar fərqi düsturu alınır. Onu da bu şəkildə yazırdıq. y ^ 1/3 - 3 3-də 1-in kvadratı, y ^ 1/3-in kvadratı, 3-də 2 bir üstə bir-birinə hət, vurulur. + 3y ^ 1/3 birinci hədd, ikinci həddə vurulur, + ikincinin kvadratı. Bunu da bu şəkildə ifadə eləyə bildik. İndi isə keçək 25-ci çalışmamıza, nömrə 25. Kəsrləri ixtisar edin, A bəndi. A - B A 2d1 - B 2d1 Bu a^1 b^1 deməkdir. 1 2-nin kvadratıdır. Ona görə a-nın yerinə a^2-nin kvadratı yaza bilərəm. Yenə qüvətlər vurulsa 1 eləyəcək. b^2-nin kvadratı bölək a^2-1 - b^2-1 =

a^1/2 + b^1/2 bu şəkildə bir ifadə qaldı. İndi keçək B variantına. B variantında x^1/2 - 3 x - 9. X-i x^1/2-in kvadratı kimi yaza bilərik. x^1/2 - 3 olduq kimi qalsın. Burda da x üstdə 1-in kvadratı - 3-ün kvadratı 9-udur. 3 kvadratı şəklində yazdım. Bərabər. Yenə kvadratlar fərqini məxrəcə tətbiq eləsək, x üstdə 1 - 3 məxrəcdə x üstdə 1 - 3 x üstdə 1 + 3 surətlə məxrəc ixtisar getdi. Surətdə 1 qaldı, məxrəcdə isə x üstdü 2də 1 + 3 qaldı. Bu 25 idi yazdığımız. Sonra keçək C variantına. a - 2a üstdü 2də 1 b üstdü 2də 1 +b / a - b. Artıq bilirəm ki, a a^1/2-nin kvadratıdır, b də b^1/2-nin kvadratıdır. Onda bunun yerinə yaza bilərəm a^1/2 - b^1/2-nin mötərizə kvadratı. 1/2-nin mötərizə kvadratı. Bu isə bilirik ki, 1/2 in kvadrat, a^1/2 in kvadratı, b^1/2 in kvadratıdır. Yəni kvadratlar fərqi kimi yaza bilərik onu da. a^1/2 - b^1/2 a^1/2 + b^1/2 Bu çıxaqdan biri ixtisar gedəcək, bir dənə sürətdə qalacaq. a^1/2 - b^1/2 məxrəcdə də bir, çıxaq, a^1/2 + b^1/2. Ola bilər ki, bəzi izləyicilərim sual verəcək, "Müəllimə, niyə məxrəcinin kvadratı ixtisar elədiz? Mən kvadratı ixtisar eləmədim." Kvadrat 2 dənə kvadratın içərisində 2 dənə bax bu vuruqdan var. Mən kvadratın üstündən xətt çəkdim, yəni biri getdi, biri qaldı demək istədim. əniz keçək D variantına. D variantında b^3/2-ni b^3/1-in kvadratı kimi göstərirəm - b^3/1. Məxrəcdə də b^1/2-ni b^, b 6-da 1-in kubu kimi göstərə bilərəm. - b^6/1 = Ortak vuruq mötərizə xaricinə çıxartsam, surətdən 5^3də 1 - 5^3də 1 qalır - 1. Məxrəcdən 5^6də 1-i çıxatsaq 5^6də 1-in kvadratı - 1 qalır. 6də 1-in kvadratı - 1. Bir, bir də elə 1-in kvadratıdır. Bərabərdir davam eləyək. 5^3də 1 Vura. b ^ 1/3 - 1 məxrəcdə heç bunu kvadratlar fərqi kimi yazmaq ehtiyacı yoxdur çünki kvadratı 100-dən də 1/3 qalır elə b ^ 1/6 1/6-nın kvadratı 1/3 verəcək b ^ 1/3 bir. üstlər bir-birinə vurulanda 2 ilə 6 ixtisar getdi - 1 Bu ifadə ilə bu ifadə ixtisar gedir. Qalır b üstü 3/1 bölək b üstü 6/1. Əsas eyni olub bölünərkən üstlər çıxılır. 3/1 - 6/1. Ortak məxrəcə gətirsək b-nin üstü 6/2 - 6/1 bizə verir 6/1. b üstü 6/1. İndi isə keçək 26-cı çalışmamıza. Əsas yorucu olan bu xırda-xırda hissələri işləməkdir. Məsələlər keçəndə məsələlər tez qutaracaq. Bunlar bir-bir işlənir deyə xüsusilə ayrıntılara fikir verməliyik. Ona görə biraz uzundur. A = 81-dir. 81 A bəndidir. A - 4A ^ 1/2 / a^3 / 4^3 - a^1 / 2 2a^1 2a^1 İndi bunu sadələşdirək. a-nı a^1 / 2-nin kvadratı kimi göstərə bilərəm. - 4a^1 Məxrəcdə a^3 / 4^3-ün kubudur a^1/4-ün kubu 4/3 a^1/4-ün kubudur. - 2 a^1/2 də, də a^1/4-ün kvadratıdır. 1/4-ün kvadratıdır. Yenə kvadratə yüksəlsən 1/2 olacaqsınız. Bərabərdir. Ortak vuruq mötərizə xaricini çıxadıram a^1/2 Yerdə nə qalır? A üstdə 1/2 - 4 qalır. A üstdə 1/4-ün kvadratını mötərizə xaricinə çıxarsaq, A üstdə 1/4-ün kvadratını çıxarsam, burada qalır A üstdə 1/4 - 2. Biraz daha sadələşdirirəm. A üstdə 1/2 a^1/2 a^1/4-in kvadratı. Onda bunu bir bu şəkildə yaza bilərəm. a^1/4 - 2 a^1/4 + 2 kvadratlar fərqi kimi. Bu a-dır. Burada artıq bir də fəzzah etmişdim. a^1/2 a^1/4-in kvadratı olduğuna görə bunu kvadratlar fərqi şəklində sadələşdirdim. a^1/4-in kvadratı ilə a^1/2 verir. Burda da a üzeri 1/4 - 2 alındı. Bu hissələr ixtisar gedir, bu hissələr ixtisar gedir. Yerdə qalır sadəcə bu hissə. Yəni a üzeri 1/4 - 2. a-nın yerinə 81 yazıram üzeri 1/4 - daha doğrusu + 2. 81 3 üzeri 4 deməkdir. Üstündə də 1/4 var. Əsas eyni olub, üstlər bir-birinə vurulanda 4-də ixtisar gedir, 3 qalır. 3-nə də 2-ni toplayanda bizə 5 cavabını verir. İndi 27-nin B variantına baxaq. C = 64 olarsa, C üstdə 1/2 - 4 C üzeri 6/1 bölək C üzeri 3/1 - 2 C üzeri 6/1 Məxrəci 6-ya gətirsək daha yaxşı olar, daha rahat fikirləşərik. C üzeri 1/2-i 6/3 kimi göstərmək olur. - 4 C üzeri 6/1 bölək C üzeri 6/ 2 - 2c ^ 6 ^ 1 c ^ 6 ^ 1-i ortaq vuruq kimi mötərizə xaricindən çıxartsam 6 da 3-dən 6 da 1-ini götürdükdə 6 da 2-si qalır c ^ 6 da 2 - 4 bölək c ^ 6 da 1-ini götürsək c ^ 6 da 1 - 2 qaldı Bu ixtisar getdi. 6^6-də 2, 6^6-da 1-in kvadratı. Ona görə burağını kvadratlar fərqi kimi yaza bilərəm. 6^1-2 6^1+2. Məxrəcdə də 6^1-2-dir. Bu ikisi ixtisar getdi. Qaldı bu ifadə: 6^1+2. C-nin yerin 64 yaza bilərəm 64 2 üstü 6-dır, üstündə də 1/6. Güvətə güvətə yüksəldəcə nəsaslılar güvət üstlər bir-birinə vurulur. 6-lar ixtisar getdi. 2 üstü 1 + 2. Bu da 2 üstə 2 4 cavabını verir. İndi isə keçək 27-ci çalışmamıza, nömrə 27. İspat edin ki, ifadənin qiyməti dəyişəndən asılı deyil. A bəndi. 9-un üstündə n - 5 vur 9-un üstündə n - n - 1 üstündə 1/2 var. Məxrəcdə də 27-nin üstündə n-1 - 19 * 27-nin üstündə n-2 üstü 1/3 var. Və biz bu ifadələri sadələşdirməliyik. Bərabərdir. ikisinin 9-un üstü n-1-i mötərizə xaricinə çıxartsam, burada 9-un kvadratı qalar. İzahə keçməzdən öncə belə bir ifadəyə baxmaq istəyirəm. Tutaq ki, uşaqlar 3-ün üstü n bir də var 3-ün üstü n-1. Ortak vuruğu mötərizə xaricinə çıxartmaq istəyiriksə, tutaq ki, burada da 7 var. Belə bir ifadədir. Ortak vuruğu mötərizə xaricinə çıxartmaq istədikdə Ortaq vuruqlardan dərəcəsi ən kiçik olan mötərizə xaricə çıxır. Ən kiçikdir yoxsa n-1? Təbii ki n-1 kiçikdir. Onda buradan biz 3 üstü n-1 mötərizə xaricinə çıxardarıq. n n-1-dən neçə vahid böyüdü? 1 vahid. Onda qalacaq burada 3 üstü 1. 2 vur 3 üstü 1. Həqiqətən də qayıdıb vurduqda Üstlər toplanır mı? n-1 + 1 yenə n verir 3 üstün. Qabaqda da 2 var, 2 vurax üstün. Üstə gələk, burada da 7. Bax bu şəkildə olacaq. İndi gəlin burada tətbiq edək. 9 üstü n-1 mötərizə xaricini çıxardıram. Burada qalır 9 - 5 qaydıf yenə vursaq 9 üstdə n - 1 üstdə gələk 1 yenə 9 üstdə n eləyir. Üstündə ümumi 2 də 1 var. Məxrəcə də eyni qaydanı tətbiq eləyirəm. 27-nin üstdə n - 1 böyükdür yoxsa n - 2 böyükdür? Təbii ki, n - 1 böyük, n - 2 kiçikdir. Biz kiçik mötərizə xaricən çıxadırıq. 27-nin üstündə n - 2 n-2-ni çıxardanda n-1 n-2-dən 1 vahid böyük olduğuna görə mötərizənin içərisində 1 dənə 27 qaldı -19. üzərində 3də 1 bərabərdir. 9-un üstündə n-1-in üzərində 2də 1, bir də burada 4 çıxdı, 4-ün üstündə 2də 1. 4-cü üstü 2-də 1. Məxrəcə baxaq. 27-nin üstündə n-2-nin üstü 1/3 vuraq. Burdan da çıxdıqda 8 qaldı. 8-in üstü 1/3. Hesaplayaq, bərabərdir. 9-u 3-ün kvadratı kimi yaza bilərəm. 3 kvadratın üstü n - 1 üstündə də 1/2 Burax 4-ü 2-nin kvadratı kimi yazıram üstündə 1/2 Keçib məxrəcə 27-ni 3-ün kubu kimi yazıram üstündə n - 2 10-un üstündə 1/3 burax 8i 2nin kubu kimi yazdım üstü 1/3 hesabladıqda üstlər bir-birinə vuruldu 2 ilə 1/2 ixtisar gedir 1 qalır 3 üstü n-1 2 ilə 1/2 ixtisar gedir sadəcə 2 qaldı 3 üstü 1-ə vuranda 1 biri də n-2-yə vuranda n-2 bura 3-lər ixtisar getdi 2. 2-lər də ixtisar getdi bərabərdir. Əsaslar eyni olub bölünərkən qüvvət üstərl çıxılır. 3-ün üstü n-dən çıxıram n-2-ni. 3-ün üstü n-1 üst, üstü -n/2. n-lər getdi 2-dən də 1-i çıxanda 1. 3 üstü 1 bizə 3 verir. Aldıq ki, daha doğrusu ifadəni sadələşdirdik Gördüyük, sadəcə ədəd alınır. Ədəd alınırsa, isbat elədik ki, ifadənin qiyməti n dəyişənindən asılı olmadı. N-in qiyməti əgər sonda cavabda n qalsaydı, ifadə n-dən asılı olardı. Amma sonda n qalmıvsa, sadəcə ədəd alınmışsa, deməli bu ifadə n dəyişənindən asılı deyil.

üstü 4/1 bərabərdir. Yenə də dərəcəsi ən kiçik olanları mötərizə xaricinə çıxardırım. 8 üstdə n - 3 mötərizə xaricinə çıxatsaq, burada 8 üstdə 1 qalır - 7. Çünki n - 2, n - 3-dən 1 vahid böyükdür. n - 3-ü çıxardan da 1 vahidi qalır. Misala başlamamışdan əvvəl onu izah eləmişdim sizə qıraqda bir ayrı nümunə üzərində. Burda da 16-nın üstü n-çıraq 2-ni mötərizə xaricinə çıxarsaq 5 * 16 qalır burada + 1. üstü 1/4. Sadələşdirsək 8, 8-i də hələ ki yazaq 8 üsdü n - 3 vuraq 1 üsdü 1/3 məxrəcdə 16 üsdü n - 2 vuraq 5-ə vuran da 50 30 80 81 81-in üstündə 1/4 Bərabərdir. 8-i göstərə bilərəm 2-nin kubu. 2-nin kubunun üstü n-2, n-3 daha doğrusu, n-3 üstündə 1 də var, 1/3. Məxrəcdə 16-nı 2 üstü 4 yazaram. Üzərində var n-2, onun var, də üzərində var 1/4. 81 3-ün üstü 4 yazıram, üstündə 1/4. Bu da mötərsə yoxdur. Davam eləyək bərabərdir. Əsas qəlr üstlər bir-birinə vurulur. 3i 3də 1-ə vuranda 1 eləyir, biri də n-2, n-3-ə vuranda elə n-3 verir. 2-nin üstü n-3. 4ü 4də 1-ə vuranda 1 eləyir, biri də n-2-yə vuranda elə n-2 vuraq 3 üstdü 4 ü 4də 1-ə vuran da 1. bərabər. Əsaslar eyniləb bölünürsə, qüvvət üstlər çıxılır. 2 üstdü n - 3 - n - 2 bölək məxrəcdə də 3 olduq kimi qalır. 2 üstdü n - 3 - n + 2 bölək 3. O da bizə verir 3də n-lər getdi. 3-dən 2-ni çıxanda -1, daha doğrusu 2-dən 3-ü çıxanda -1. 2 üstdə -1. Bunu da bu şəkildə məxrəcə ata bilərik. 1/2 üstdə 1 * 3. 1/6. Həqiqətən bu ifadənin də qiyməti n-dən asılı olmadı. Keçək 28-ci çalışmamıza, nömrə 28. Hər birində r faiz olmaqla n dəfə aparılan bahalaşmalardan sonra ilkin qiyməti p olan məhsulun qiyməti a olmuşsa, qiymətlərin hər dəfə neçə faiz artdığını r = p/a-nın üstü n-1 düsturu ilə hesablamaq olar. Aha. İlkən ora olaraq 20 min manata təklif olunan avtomobil modelinin satış qiyməti hər il eyni faiz artmaq artmaqla son 3 il ərzində bahalaşaraq 26620 manat olmuşdur. Qiymət hər il neçə faiz artmışdır? R faiz düsturu budur. İlkin qiymət İlkin qiymət P hərfi ilə işarə olunur. P = 20000 manat. Son qiymət də olub qiyməti A olmuşsa, P olan məhsulun qiyməti alınmışdır. Son qiymət da ilə işarə olunub 26620 manat. R faizdə yuxarıda verilən düsturla hesablanır. Gəlin hesablayaq. R = A / P ^ 1 / n. N də bizə 3 il verilib. Səhv eləmirəmsə n = 3 il. Hər birində r er faiz olmaqla n dəfə aparılan bahalaşmalardan sonra ilkin qiymət p olan məhsulun qiyməti alınmışsa, qiymət hər dəfə neçə faiz artılıb? Yaxşı. Gəlin yerinə qoyaq, hesablamalarımızı aparaq. A-nın yerinə yazıram 26620. B-nin yerinə yazıram 20000. 1/3 beraber Bu 0 burada in, ixtisar gedir. 2 ixtisar geçse. Bölük 2 ixtisar geçse 1000. Üstündə 1 bölük 3, 3 də Bunu da ayrılıqda yaza bilərəm. 1331 üstü 3 bir 1. ve mini üstü 3 bir -3/1 -331 11-in kubudur. 11-in kubunun üzərində 1/3 bölək 1000-də 10-un kubudur üstə 1/3. Üçlər ixtisar gedir 11/10 1 tam 0.1. Alındı. Ha uşaqlar, burada düsturda -1 də var idi. Mən onu unutdum yazmağı. -1 -1 -1 = -1 sonra bərabərdir. O 1-i unutdum. İndi bir də baxıram ki, misalda var. bu bir yerdə yazaq ki cavabımız düz olsun. -1 = -1 = -1 = -1 bizə verəcək 0,1 Bu ədədi də 100-ə vursaq faizi taparıq. 0,1 * 100 faiz o da bərabərdir 10%. Hər dəfə deməli 10% qiymət artmışdı. Bu r neçə dəfə artdığını göstərir. Onu da 100-ə vuranda faiz alırıq. Neçə faiz artdığı göstərilir. İndi isə keçək 29-cu çalışmamıza, nömrə 29 çay, qəhvə və şokoladın tərkibində kafein var. 100 * 0.5 ^ n/5 ifadəsi ilə insan orqanizmində istifad ə, istifadə edən n saat sonra qalan kafeinin miqdarını faizlə hesablamaq olar. n saatdır. Çay və qəhvə qəbul etdikdən 1/2 saat, 0.5 saat sonra orqanizmində nə qədər kafein qalar? 1-ci a = a bəndidir. n = 1/2 saat. n = 1/2 saat. 1/2 saati biz 0.5 şəklində göstərə bilərik. 0.5 saat. Elə 1/2 kimi də göstərə bilədik, problem yox idi. 100 vuraq 0.5 üstdə n bölək 5 düsturunda n-in yerinə 1/2 qoyuram. 100 vuraq 0.5 üstdə n-in yerinə 1/2 bölək 5 100 vuraq 0.5 üstdə 1/2-ni 5-ə böləndə 1/2-ni 5-ə böləndə 5 tərsinə çevrilib vurulur beşə bölmək elə 1/5-ə vurmaq deməkdir. Yəni 0.1. 0.1. Elə bunu bu şəkildə saxlaya bilərik. Hesablamaq olar, sadə kalkulyator vasitəsilə və s. o da çox uzun gedər. Bu qədər saxlasaz bəsdir. B variantı. N = 1.5 saat. İndi n-in yerinə gətirib bu düsturda 1.5 yazıram. 100 vuraq 0.5-in üstündə 1.5 bölək 5. 100 vuraq 0.5-in üstündə 0.3 faiz. Keçə ikincisinə. Neçə saat sonra orqanizmdə qalan kafein 50% olar? Neçə saat sonra? Düsturu gətirib 50%-ə bərabər edirəm. 100 vuraq 0.5-in üstündə. n/5 = 50%. Bu ifadəni tapanda 50-ni 100-ə bölürəm. 0.5-in üstündə n/5 = 50-ni 100-ə bölsəm ixtisar gedər. 1 ixtisar gedir 2 2də 1 2də 1 də, də elə 0.5 deməkdir. 0.5-in üstündə n bölək 5, bu 5-dir. n bölək 5 bərabərdir 0.5-in 0.5 dərəcənin düzümüzdən 1 yaza bilərik yoxdursa. n bölək 5 bərabərdir 1-ə çarpaz vursaq n də bərabərdir 5 saat. Deməli 5 saat sonra 30-cu çalışmamıza düzbucaqlı paralelpipəd şəklində olan qutunun şəkildə göstərilmiş diaqonalının uzunluğu d = a² + b² + h²-nin kökə görə tapmaq olar. Uzunluğu a=12, eni b=9, hündürlüyü h=8 sm olan qutunun göstərilən diaqonalının uzunluğunu tapmaq üçün düsturda yerinə qoyarıq. nömrə 30 A bəndində A = 12 sm B = 9 sm H də = 8 sm. Diqonalı hesablasaq D = kök altında kök 6 altı yox mötərzənin ilə yazım. Üstü 1/2 elə kök 6 deməkdir. Kök 6 ilə də əvəz eləyə bilərsiz. Mötərzədə A kvadratı, B kvadratı a kvadratının üstü 1/2. Bax bu üstü 1/2-ni ümumi kök 6 da yazmaq olar. Yaxşı, a-nın kvadratı 12-nin kvadratı + 9-un kvadratı + 8-in kvadratının üstü 1/2. Elə el alışqanlığıdır, kökdə yazmağa çalışıram. Yazsaz da səhv deyil, sadəcə mən alışdığım üçün test kökə çevirirəm onu. 12-nin kvadratı 144. 9-un kvadratı 81, 8-in kvadratı isə 64-dür. 144 64-lə topladıqda 208 288. Üstü 1/2 -də, də var. 289 daha doğrudur. 289-un üstü 1/2. 28917-nin kvadratı üstündə də, -də 1/2 yazanda üstlər bir-birinə vurulur. İxtisar gediriklər, sadəcə 17 sm qalır. Deməli, tiyagonal oldu 17 sm. İndi isə B variantına baxaq. B variantında Uzunluğu 4, eni 3, diaqonalı 10 olan qutunun hündürlüyünü tapın. B variantında. A = 4 sm, B = 3 sm, h də da bərabər, daha doğrusu D = 13 sm olarsa, h-ın uzunluğunu tapmalıyıq. Burada artıq h yoxdur. Bəli. Yenə yerinə qoyuram. D bərabərdir A kvadratı, E kvadratı, H kvadratı üstü 1/2 düsturunda. D-nin yerinə 13 qoydum. A-nı kvadratı yüksəldirəm, 16 lap 4-ün kvadratı yazaq da. B-nin yerinə 3-ün kvadratı üstə gəlir H-nin kvadratının üstü 1/2. 1/2-dən azad olmaq üçün sadə yazıq sonra hesablayarı, hamsını bir ara dələmək. 4-ün kvadratı 16 + 9 + h kvadratının üstü 1/2. Sizi izah elədiyim üçün bu qədər ayrıntıya girirəm. Yoxsa qısa şəkildə yazaram. 13 = 25 + h kvadratının üstü 1/2. 1/2-dən -də azad olması üçün hər tərəfi kvadratata yüksəldirəm. 13 kvadratı bərabərdir 25 + h kvadratının üstü 2-nin kvadratı. Bax bu əsas qalacaq. 1/2 2-yə vurlanda 1 eləyəcək. Olur 169 = 25 + h kvadratı. h kvadratını da tapmaq üçün 169-dan 25-i çıxdıq. onu qov aşağıda yazım bir-birinin içində görsənməsi. Daha rahat görə biləcəksiniz nə etdiyimizi. H kvadratını tapmaq üçün 169-dan 25-i çıxdım. H kvadratı bərabərdir 144. N-in kvadratı 144-dür, 12-nin. Qərarı da -12-ni götürə bilmərik. Əslində götürməli idi. Sadəcə tərəf mənfi olmayacağına görə götürmürük. 12 santimetr. Keçək 31-ci çalışmayan, nömrə 31. Ölçüləri 2-nin üstü 3-də 1, 4-ün üstü 3-də 1, 8-in üstü 3-də 1 santimetr olan düzbucaqlı paralelepipedin həcmini tapın. Həcmini tapanda eni, uzunluğu, hündürlüyü bir-birinə vurulur. 2-nin üstü 3-də 1 vuraq 4-ün üstü 1/3 vuraq 8-in üstü 1/3 hasilin qüvvətini qüvvətlərin hasili şəklində göstərirlər. Ona görə biz bunu təzədən bu şəkildə yığa bilərik. 2 dəfə 4 * 8 = 8, 8 * 64 üstü 1/3. 64 4-ün kubu kimi yazıb 1/3-üncə -də dərəcədən qüvvətə yüksəltsem Əsas qalır, üst üstlər bir-birinə vurulur, üçdə ixtisar gedir, 4 üstdə 1 bizə 4 verir. santimetrin kubu. Həcmini tapdıq. Bu paralelpetin həcmini tili 6-nın üstdə 1/4 santimetr olan kubun həcmi ilə müqayisə edin. İndi kubun həcmini tapaq. Bu paralel pipetin həcmi idi. İndi kubun həcmini tapaq. Kubun həcmini tapanda kubun bütün tərəfləri bərabər olduğuna görə ilə t ibn tilini kuba yüksəldirəm a kubu. 6 üstdə 1/4 Paralel pipetin həcmini tili 6 üstdə 1/4 sm olan kubun həcmi ilə müqayisə edək. 6 üstündə 1/4-ün Kubu. Kuba yükseldiğinde bize vereceği altın üstünde dörtte 3. Altın üstünde dörtte 3. Bu daha kök altında 4. dereceden altının kubu verir bize. Biraz daha sadeleştirsek kök altında dördüncü dereceden altının kubu 216 elidir. İndi bunu 4-cü dərəcəyə gətirə bilərik. V kubudur bu. V paralelpet bərabərdir 4, o da bərabərdir kök altında 4-cü dərəcədən 4-ün üstü 4. Yazıram ki 4-ləri ixtisar keçsən yenə 4 qalsın. Sadəcə bu 4-cü dərəcə olduğuna görə bunu da 4-cü dərəcəyə gətirirəm. Kök altında 4-cü dərəcədən 4-ün üstündə 4 4-ün üstü də 4. 4-ün kvadratının kvadratı 16-nın kvadratı 256. Hansı böyükdür? 4-üncü dərəcənin 256 daha böyükdür. Onda izah verə bilərik ki, V paralelpiped böyükdür V kubdan. İndi isə keçək 32-ci çalışmamıza. Biologiyaya aid bir çalışmadır. Bioloqların tədqiqatlarına görə məmellələr sinfindən olan canlıların səthinin sahəsini kvadrat santimetrlə K * M-in üstü 2 ifadəsinin qiymətini hesablamaqla təxmin olaraq müəyyən etmək olar. Burada M canlının kütləsi qramla, K isə hər bir canlı üçün qəbul edilmiş sabit əmsaldır. Cədvəldə Həmişənin fərq xüsus olan bəzi canlılar üçün kəmsal verilib. Məsələn, tutaq ki, siçan üçün kəmsal 9, pişik üçün 10, it üçün 11.2 və s. və s. İndi gəlin hesablayaq. Nömrə 32. A bəndində. Kütləsi 2 kq olan pişi Əm = 2 kq söhbət pişikdən gedir. Pişiyin səthinin e, pişiyin səthinin neçə kvadratmetrdir? Dərisinin səthi neçə kvadratmetrdir? Cavabı on da birlərə qədər yuvarlaqlaşdırın, lap gözəl. K əmsalı neçədir pişik üçün? Pişik üçün K əmsalı 10-dur. Hətta 10.0-dur, on, elə bu 10 deməkdir. Düsturumuzu yazıram. K vuraq. min üstü 3 2. K 10 Vurak M 2. 2 üstü 3 2. Bu nə deməkdir? 10 vurak kök altında 3-cü dərəcədə. 2-nin kvadratı. Biraz daha sadələşdirsək. Kök 3-cü dərəcədən 4. O da bərabərdir. Nu, kalkulyator vasitəsilə hesablay bilərsiniz, çünki 3-cü dərəcədən kökü çıxarda bilmirsiniz. Bunu isə müasir telefonlarda 3-cü dərəcədən kökü hesablamaq üçün kalkulyatorda klaviç yerləşdiriblər. Hesapladıq və ona vurduq. Bizə onda birlərə qədər də yuvarlaqlaşdırsaq, cavabımız 15.9. Təxmini 15.9 alınır. Ha, hə, mən burada bir səhv elədim uşaqlar. qramdan mm qrama çevirmək lazımdı. Ora heç fikir vermədim. mm canlıların kütləsidir qramdan. Onda bunu mən 2000 qram götürməli idi. İndi onu düzəldim o səhvimi. Üzr istəyirəm, hesab eləm, burada fikir vermədim mən qramdan olduğuna. Aha, indi M-i qramə çevirdim, 2000 qram oldu. M-in yerinə 2000 yazıram. 2000-in üstü 3-də 2. 2000-in üstü 3-də 2. O da bərabərdir 10 vuraq kök altında 3-cü dərəcədən 2000-in kvadratı. Kök altında 2000-in kvadratı. 10 vuraq kök altında 3-cü dərəcədən 2000-in kvadratını 1000 * 1000 2 * 1000 kimi fikirləşə bilərəm. Daha qısa variantda yazmağa çalışıram. 2 * 1000-in kvadratı kimi. Ay Ayr-ayrı köklərdən rahat çıxarda biləc diyə bu şəkildə əl atdım. Kök altında 3-cü dərəcədən 1000 * 1000 2 * 2 1000-in kvadratı * 2-nin kvadratı 10 * kök altında 3-cü dərəcədən mini yaza bilərəm onun kubu kimi onun kubu üstündə də 2 var 10 üs 6 2-nin kvadratdı el olduğu kimi qalacaq Minin əvəzinə onun kubu yazdım. İkinci dərəcədən qüvvətə yüksəldəndə 10 üstündə 6 bərabərdir. 10 vuraq 10-un üstü 6 ilə 10-un kök altında 3 ixtisar gedir. Deməli burdan kök içində 3 ixtisar getdiyində onun kvadratı qalır. Onun kvadratı çıxacaq. Amma digəri qalır. Bu da 10-un kvadratı 100, 100-ü 10-a vurduqda 1000 vuraq kök altında 3-cü dərəcədən 4. İndi bunu təqribən hesablayaq. Təqribən hesabladıqda bayaq hesablamışdıq. 150 Daha doğrusu 1587 tam 0.4 santimetrinin kvadratı alınacaq. Bayaq bunu 1000-ə vurulmuş halını yox, 1000-ə vurulmamış halını tapmışdıq. İndi pişik tapdıq, itin it üçün bunu hesablayaq. B bəndə. Kütləsi m = 12 kq, qrama çevirirəm. 1200 q, söhbət itdən gedir. İti üçün Q əmsalı bərabərdir 11,2-dir. 11,2-dir. Hesaplayaq. K vuraq m üsstü 3də 2 11 tam 10-du 2 vuraq m bu şəkildə yazıram üstü 3də 2 12 vuraq 1000 kimi yaza bilərəm daha rahat çıxsın oradan 12 üsstü 3də 2 vuraq 1000 üsstü 3də 2 11.2 vurax kök altında 3-cü dərəcədən 12-nin kvadratı vurax 1000-in kubu kimi yazıla bilər. üzərində 3/2 11.2 vurax kök altında 3-cü dərəcədən 12-nin kvadratı 144 vurax 3lər ixtisarı gedir, onun kvadratı qalır. Onun kvadratı 100 deməkdir. Bu ədədi 100-ə vuranda vergül 2 vahid sağa doğru sürçür. Buna kalkulyator vasitəsilə hesablayıb cavabı onlu birlərə qədər yuvarlaqlaşdırsaq, cavab bizə verər 5870.5 santimetrinin kvadratı. Cavabı onlu birlərə qədər yuvarlaqlaşdırıb yazdım. İt üçün də hesabladıq. Qaldı 6 kq olan dovşan üçün. E, C bəndi. m bərabərdir 6 kq. kq. O da bərabərdir 6000 qram. Söhbət dovşandan gedir. Dovşan. Dovşan üçün شي hesabladıq, IT hesabladıq. Dovşan üçün K 9.75 idi. K * M-in üstü 3/2. Düstur yenə eynidir. 9.75 * M-in yerinə 6000, 6000-in üstü 3/2. Bərabərdir

kök altında 3-cü dərəcədən 6236. Vuraq. Onun kubunu 3/2-yə vuranda 3-ü 3/2-yə vuranda 2, yəni onun kvadratı 100. 100-ü 9-da 175-ə vuranda 975 vuraq kök altında 3-cü dərəcədən 36. Bunu da təqribi hesablayıb 0.1-lərə qədər yuvarlaqlaşdıraq. Bu da bizə verər 3000 219 tam 10.4 santimetrinin kvadratı. Keçək 33-cü çalışmamıza. Kvadrat çəkin, sahəsini elə ədəd qəbul edin ki, onun perimetri rasional ədəd, irrasional ədəd olsun. Yaxşı. Nömrə 33. Bir dənə kvadrat çəkirəm. Bu şəkildə bir kvadrat çəkdim. Sahəsini elə dət qəbul edin ki, onun perimetri A bəndi rasional olsun. Perimetrin rasional olması üçün Gərək biz bilirik ki, kvadratın sahəsini tapmaq üçün tərəf-tərəfə vurulur. S bərabərdir a kvadratı. P də bərabərdir 4a. Həmin o İndi mən tutaq ki, S-i bir ədəd götürəcəm ki, o kökdən çıxa bilsin. Tutaq ki 36 götürürəm. 36 bərabərdir a kvadratı. a bərabər oldu 6. 6-nı 6-ya vuran 36 eləyir. Perimetri də tapanda P bərabərdir 6 * 4 24 rasional ədəddir. Gördünüzmü? Perimetrin rasional olması üçün kvadrat hədlərləri götürmək lazımdır sahəni. Sahəni tam kvadrat ədədlər götürürük. Beləliklə tərəfi tapanda tərəf kökdən çıxa bilər, rasional ədəd olur. Rasional ədəddə dördü vurduqda yenə rasional ədəd olur. Demək sözüm odur ki, tərəfi rasional götürsəz, perimetr də rasional olar. Onun çündə gərək sahəni elə ədəd seçəsiz ki, o kökdən çıxab bilsin. B bəndində elə bir ədəd götürəcəm ki, kökdən çıxa bilməsin. B irrasional dəyər. B perimeter irrasional olsun. Sahəni ilə vidalatət götürürəm ki, o kökdən çıxa bilməsin. Məsələn olsun 19. 19 bərabərdir a-nın kvadratına. 19 nəyin kvadratıdır? Heç nəyin. Ona görə a-nı tapanda 19-u sadəcə kökə salıram. Perimetr də 4a-ya bərabər olduğuna görə 4-ü vururam kökdə 19-a, olur irrasional ədəd. İndi isə keçək ikincisinə. Bu birincisi idi, ikincisinə keçək. Kubça kən və həcmini elə dət qəbul edin ki, tam səthinin sahəsi rasional ədəd, irrasional ədəd olsun. Gəlin çəkək. Kənarda kubu çəkdim. Kubun həcmi kubun bütün tülləri bərabərdir. a a a bütün tülləri bərabərdir. Ona görə kubun həcmi V bərabərdir a kubu düsturu ilə hesablanır. Tam səthinin sahəsi isə S bərabərdir. Kubun 6 dənə üzü var. 6 üzünün hər biri də bərabər kvadratlardır. Bir üzünün sahəsi a kvadratı olduğuna görə tam səthinin sahəsi 6a kvadratı olur. Lapyuzon. İndi a bəndində bizə deyir ki Həcmi elə dət qəbul edin ki, tam səthinin sahəsi rasional ədəd olsun. A S daxildir rasional Q-ya qısa şəkildə yazdım. Tam səthinin sahəsi S tam daxildir Q rasional ədəddə. Rasional ədəddə olsun. Onda mən tam səthinin sahəsinin rasional olması üçün V-ni elə bir ədəd götürməliyəm ki, o nəyinsə kubu olsun. Məsələn V bərabər də 64 götürürəm bərabər də a kubuna. 64 nəyin kubudur? 4-ün. a bərabər kök 3-cü dərəcədən 64 bizə 4 verir. Tərəfi 4 tapdıqdan sonra tam səthinin sahəsini hesablayırıq. 6 * 4-ün kvadratı 6 * 16 60 36 96 96 gördüyünüz kimi rasional ədəddir. İndi keçək B variantına. B variantında irrasional ədəd olsun. E. E tam daxildir i-yə, irrasional ədədə. Həm bu zaman V-ni elə bir ədəd götürürəm ki, o heç nəyin kubu olmur. Məsələn V bərabərdir, tutaq ki, götürürəm 22. V-ni götürdüm 22. 22 bərabərdir a-nın kubuna. 22 nəyin kubudur? Heç nə. A-nı tapmaq üçün kök altında 3-cü dərəcədən 22-ni hesablamaq lazımdır ki, bunu da konkret çıxmır, irrasional qalır. Onda S tam bərabərdir 6 vur kök altında 3-cü dərəcədən 22-nin kvadratı 6 vur kök altındə 3-cü dərəcədən 22-nin kvadratı. Bu şəkildə bir ədəd oldu, irrasional və tam çıxmadı. İndi isə keçək 34-cü çalışmamıza, nömrə 34. Verilən düsturlara görə tələb olunan cəmiyyətləri digərləri ilə ifadə edin. A bəndidir. T = 2p * kök altında m/j olduqda m-i tapaq. m-i tapmalıyıq. m-i tapmaq üçün öncə bu kök altı ifadəni tapıram. Kök altında m/j = t/2p tam əlq vurul tapanda tni 2p-y vurdu. Kökdən azad eləmək üçün hər tərəfi kvadratla yüksəldirəm. kvadratı = t/2p-nin kvadratı. t/2p-nin kvadratı. Kvadratla kök ixtisar gedir, m/j qalır. Burada t kvadratı / 2-nin kvadratı 4p kvadratı p kvadratı. m-i də tapmaq üçün m-i də öncə çarpaz vururam. m vurax 4 p kvadratı bərabərdir j vurax t kvadratına. m də bərabərdir j t kvadratı bölək 4 p kvadratı. Yəni bu şəkildə ifadə edib tapdıq. İndi keçək B variantına. B variantında bəndə elə bunu bölündə yazacam. C = kök altında kubu, b + a³ b³ Belə bir ifadə verilib və bizdən b-ni tapmaq tələb olunur. B-ni tapmaq üçün öncə hər tərəfi kvadratla gücləndirəm bu kökdən azad olaq. C kvadratı bərabərdir kök altında 1 + a kubu b kubunun kvadratı. Kvadratla kök ixtisar gedəcək. Qalır c kvadratı bərabərdir 1 + a kubu bölək a kubu a kubu bölək b kubunu tapanda c kvadratından 1-ni çıxıram. Bunlar bir-birindən ayrıdır. Ayır-ayrı -ayr bətlərdir. B kubunu tapmaq üçün çarpaz vururam. B kubu vurax c kvadratı - 1 bərabərdir a kubuna. Buradan da b kubunu tapanda a kubunu bölürəm kök a kök altı yox. A kubunu bölürəm c kvadratı - 1-ə. Buradan da b kubunu tapmaq üçün hər tərəfi 3-cü dərəcədən kökə salıram. b kubu bərabərdir kök altında 3-cü dərəcədən a³ bölək c² - 1 c² - 1 3-lə kök ixtisar gedir b buradan 3-lə kök ixtisar getsə a qalır amma bu kökün altında qalacaq çıxa bilməyəcək kök altında 3-cü dərəcədən c² - 1 bu şəkildə bir ifadə aldık A bəndinin həlli, bu isə B bəndinin həllidir. İndi C bəndinə baxaq. C bəndində D = A² + B² + H²-nin üstündə 1/2. Burdan A-nı tapmalıyıq. Dərəcə baxırıq, dərəcə -də 1/2-dir. O -də 1/2-dən azad olmaq üçün hər tərəfə onun əksinə, e, daha doğrusu hər tərəfə onun tərsi olan kvadratı yüksəltmək lazımdır. D kvadratı bərabərdir a kvadratı + b kvadratı + h kvadratının üstü 1/2-nin üstündə 2. 2 1/2-ni kvadratla yüksəltdikdə e, bir-birinə vurulur, 2-lər gedir, 1 qalır. Yəni d kvadratı bərabər olaraq a kvadratı, b kvadratı, h kvadratına. Buradan da biz a-nı tapmalıyıq. a kvadratını da tapmaq üçün d kvadratından çıxıram b kvadratını, çıxıram h kvadratını. Keçirəm əks tərəfə. a-nı tapmaq üçün hər tərəfi kökə salıram. Və ya xot -də, 1-ci dərəcəli güvətə yüksəldirik də deyə bilərik. a-nın kvadratının üstü 1/2 d-nin kvadratı - b-nin kvadratı - h-nin kvadratının üstü 1/2 1/2-ni 2-yə vuran da 1 eləyir, yəni a a bərabər olur. Bunu da istəsək kökün altında yaza bilərik, bu şəkildə də saxlaya bilərik. d kvadratı - b kvadratı - h kvadratı. Yenə deyirəm, bu 1/2-ni kök altı kimi də yazmaq olar. Bu şəkildə də saxlamaq olar. İndi isə keçək D variantına. D variantında R bərabərdir A bölək P üstündə 1 bölək N - 1 olduqda A-nı tapın burda. Öncə A-nı tapmaq üçün 1-i keçirirəm bu bir tərəfə. A bölək P-nin üstündə 1 bölək N bərabərdir r - r + 1-ə. Bir o tərəfə keçdim r + 1-ə. n-də 1-i burdan ləğv eləmək üçün hər tərəfi bunun tərsi olan n-ci dərəcədən qüvvətə yüksəltmək lazımdır. a / p-nin üstündə 1 / n, üstündə n = r + 1-in üstündə n. N-inci dərəcəli güvətə yüksəltəndə N-də 1 ilə N bir-birinə vurulanda 1 bir qalır. Yəni A bölək P bərabərdir R + 1-in üstü N. Ev. Burdan da A-nı tapmaq üçün hər tərəfi P-yə vururam. P, P vuraq R + 1-in üstü